Əgər mənim Bakıya getmək şansım olsaydı, onda böyük məmnuniyyətlə ailəm və yaxınlarımla oranı ziyarət edərdim. Məncə bu çox maraqlı olardı. Nagina Yermuxanovanın yay tətilini bu il Bakıda keçirmək arzusuna baxmayaraq, o, başqa bir istirahət məkanı seçməli olacaq. Buna səbəb isə Bakı-Həştərxan reysinin olmamasıdır. Eyni zamanda digər ölkələr üzərindən uçmaq da mümkün deyil. Təbii ki, avtobus və ya qatarla səyahət mümkün olsa da, bu həm zaman baxımından, həm də digər səbəblərdən əlverişli deyil. Xoş xəbər ondan ibarətdir ki, hazırda İran, Azərbaycan və Türkmənistan kimi Xəzər ətrafı regionlarla hava nəqliyyatı vasitəsilə sərnişinin daşıma məsələləri üzrə müzakirələr gedir. Türkmən həmkarlarımızla apardığımız danışıqlardan sonra məlum oldu ki, avqust ayında Aşqabad Hava Limanının təmiri bitdikdən sonra reyslər bərpa olunacaq. İranla isə artıq danışıqların sonuncu mərhələsindəyik. Ümid edirəm ki, iyul ayında məqsədimizə nail olacağıq. Viza rejimi isə yalnız Türkmənistanla müəyyən problemlər yaradır. Turizm agentlikləri bildirirlər ki, bu ölkəyə icazə almaq Avropaya səyahət zamanı tələb olunan Şengen vizasını əldə etməkdən də qəliz məsələdir. Eyni zamanda kifayət qədər sadə şərtlərlə İrana getmək mümkün olduğu halda Azərbaycan və Qazaxıstana ümumiyyətlə vizasız uçmaq olar. Deyə bilmərik ki, Xəzəryanı bölgələrdə istirahət şərtləri yüksək səviyyədə təşkil olunub. Buna görə də bu bölgəyə turistlərin marağı hələ ki elə də çox deyil. Bütün bunlara baxmayaraq, Həştərxandan Bakıya gələn turistlər də var. Bu balaca məktəbli turistlər orada yay düşərgələrində olublar və bölgə haqqında müəyyən təəssürata sahibdirlər. Biz Türkiyədə olarkən orada dəniz daha təmiz idi və qumlu, daşlı sahillə əhatələnmişdi. Bakıda olarkən qaldığımız oteldən bizə qolbağı verdilər ki, bu da çimərliyə yalnız oteldə qalanların buraxılması üçün idi. Qeyd eləyək ki, bu istiqamətlərdə bir çox planlar nəzərdə tutulsa da, aviareysin təşkili işində hələ ki Həştərxan daha çox maraqlı görünür. Əgər belə bir layihə həyata keçirilərsə, Xəzəryanı ölkələr arasında iqtisadi mədəni münasibətlər daha da güclənəcək.